Əməkdar artist Ədalət Şükürov və müğənni Mananın itlərlə söhbəti ortaya maraqlı şov görüntülər çıxarıb. Sakit dayanıb nə baş verdiyini anlamayan itlər isə bax indi nə qədər məşhur olduqlarını təəssüf ki, dərk etmirlər. Şeri, Şeri, ну дай лапу, лапу дай, умничка, умничка, умничка. На, на, лежать, лежать. Я кому сказал, лежать, лежать. Шери сидит. Я так послушаю, поцелуй послала, наверное. Тетя Тиль, Тиль, Тятя, Тятя Тиль.